Salam, hörmətli izləyicilər. Qeyd edim ki, biz Azərbaycan Respublikası Könüllü Nəzarətçilər İctimai Birliyi, mən Mərkəzi Aran Regional Təşkilatının sədri Cavid Piriyev. Bu günlərin bütün Azərbaycan xalqı, dünya azərbaycanlıları 31 dekabr həmrəylik gününü qeyd edir. İlk öncə bu həmrəyliyi, bu birliyi bizə bəxş edən, Azərbaycanın müstəqilliyini, azadlığını, suverenliyini bizə qaytaran ulu öndərimiz Heydər Əliyev ruhu qarşısında baş əyirəm. Bəli, bugün Azərbaycan xalqı öz bayramını sevinclə qarşılayır. Ona görə ki, bugün Azərbaycan xalqının həm ərazi bütövlüyü özündədir, həm müstəqilliyi, həm azadlığı. Bütün bunlar, bəli, doğrudan da bizim həmrəyliyimiz əsasında ilk öncə qeyd edim ki, doğrudan da 44 günlük müharibədə də bu özünü göstərdi. Çünki bizim Ali Baş Komandamız, Cənab Prezidentimiz İlham Əliyevin qrup yaratdığı güclü müasir ordunun gücü sayəsində 44 gündə qalib olduq. Yəni bütün bunlar hamısı Cənab Prezidentimizin böyük siyasəti uğurları nəticəsində baş verdi. Çünki ordunun başında sərkərdə güclü olmasa o ordu sayı nə qədər olsa ordu yenilər. Amma bu günlərin bəli bizim prezidentimiz elə bir sərkərdədir ki, onun böyük bir siyasəti, böyük bir düşüncələri doğrudan da bu günlərin bizə bu bütövlüyü bəxş etdi. Mən qeyd edim ki, Azərbaycan xalqı bu günlərin bütün dünyada artıq tanınır. Cənab Prezidentimiz bütün dünyada artıq Azərbaycanı elə bir şəkildə tanıtdı ki, Azərbaycan bu gün inkişaf etmiş dövlətlər sırasındadır. Və buna görə də bizi hər birimiz bu gün də birləşməliyik, bu günə həmrəy olmalıyıq. Çünki Azərbaycan inkişaf edir, Azərbaycanın iqtisadı gün-gündən irəli gedir və buna görə biz Cənab Prezidentin ətrafında sıx birləşərək bu birliyi, bu iqtisadiyyatı, bu gələcəyi biz də yaşadaraq dəstək olmalıyıq. Ona görə də mən bütün Azərbaycan xalqını ilk öncə təbrik edirəm, bütün dünya Azərbaycanını təbrik edirəm. Həm öz adından, həm birliyimiz adından, birliyimizin sədri Təyyar müəllim adından, bütün başqa ölkələrdə yaşayan Azərbaycanlıları təbrik edirəm. Və bu gündə, bu sevincli gündə mən bizim Qarabağımızın azadlığı uğrunda canlarını fəda etmiş şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Onların yaxınlarına, valideynlərinə minnətdaram. Onları təbrik edirəm. Qarabağ əllərimizi, sağlamlığını itirmiş Qarabağ əllərimizə Allah can sağlığı versin, şəfa versin. Onları təbrik edirəm. Qarabağ qazilərini, yəni müharibə iştirakçılarını təbrik edirəm. Yaşasın Azərbaycan. Gəlin biz həmrəy olaq, yenə də Cənab Prezidentimizin ətrafında sıx birləşərək bu bütöv müstəqil Azərbaycanın daima gələcəyi uğrunda bir olub çalışaq. Yaşa Azərbaycan, yaşa Azərbaycan Respublikasının Ali Baş Komandanı Cənab Prezident İlham Əliyev və onun ailəsi. Bir daha bayramınız mübarək. Həmrəy olaq, bir olaq. Diqqətli üçün minnətdarım.